Assalamu alaykum, hörmətli qörənlər. Görürsünüz ki, Azadiyə Asiya Radiosu -si, Uyğur bölümünün xəbər proqramıdır. Mən Alim. Biz bu gün Amerika Xalqara Dövlət Ərkinlik Komitetinin rəisi Nuri Türkeləpənin Tayvanı qərətən rəsmi ziyarəti və şununla bir birlikdə Birləşmiş Dövlətlər Təşkilatının Şəxsiyyət Hüquq Ali Komissarı Minşal Bayçlar xanımın Uyğurlar tərəfindən elanğan doklarda söhbət elib görmüs. Biz bu münasibətlə rəis Nuri Türkelni bu söhbətə alay təklif qıldı. Nuri nuriya pand xush keldingiz ziyorat taklif qilganingiz uchun ko'p rahmat unda bo'lsa oldibilan Nuri pande siz bir aftadan beri shu rasmiy amerikaning vakili yusubdida ya'ni bu amerikani abon palatasining raisi nansi plosi xonimdan keyin bo'an bir qancha muhim arboblarning biri ya'ni tayvanga qaratqan siz bu qitim tayvanga berishga asosli sababingiz nima E, mən buqetimi tevben Tevengiya Tevendan Taşkışlaq Ministri e, Josup va Pendininki e, alay təklifi ilə kilishkə bir müəssər oldum. E, bu səfərinki oruqlaşdırış e, planı xeyli uzund bir buvatqan. Lakin bu yerdəki e, e, bu kəsəllik ahvalı tipelidən, e, bu ladan artıq sayaclıq çətinliklərindən sağa çəkilməli buğun üçün. Mən də mənim buqetim alaydı bu diplomatik səlahiyyətlə bir yerge kilişke, masında, bir fırsat berildi. Yani bir, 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 bir yerge kegendikin deslepte ben seyşen bir güne Tayvan hükümeti Amerikanın ki Tayvan'daki elçi karakterlik ve kirlik organı olan AIT'den hmm. onun için Tayvan Demokratiya Fandı Cemiyeti'nin uğurlaştırışıydı ki ikinci növetlik halkara dini erkillik münbirde keynote speed, 20 saatlik şu xitoy hokimiyatini shu diniy mazabdigi guruhlari uyg'urlarga o'xshash xristianlarga o'xshash buddislarga o'xshash mana shu kommunizmnin qurboni bo'lyotgan millatlarnini diniy guruhlarninki mana shu qirg'inchilikqa ezishga duch kelibyotqan ahvol to'g'risida bo'lib uyg'ur qirg'inchiligini markaz qilgan mana shundaq bir suhbatga nutq so'zlashga taklif qilgani uchun sayshanba kuni shu nutq so'zlash fursatiga erishdim u yig'inda echilish marosimida tayvanni parlament raisi ichilish nutq so'zladi undan keyin mm -hmm. bu amerikada shu xalqaro diniy ishlarga mas'ul bosh elchi husayn rashad husayn so'z qildi undan keyin tayvanniki prezidenti sayyuan xonim so'z qildi undan keyin manga yarim soat mana shu uyg'ur masalasini markaz qilgan uyg'ur qirg'inchiligini markaz qilgan bir nutq so'zlashib prostidm unda osani o'ryapmanda albatta siz tayvanga berib bui'in qatnashganda siz asosli so'zchi bo'ldingiz uyarda nutqingizda uyg'urlarning erki qirg'inhыiliғ masalasia o'tirib qo'ydingiz ammo sizni bu nutq taklif qilganda sizni tonish turg'in ya'ni tayvannin prezidenti sayvan xonim shundaqmi albatta shunqa bo'ldi alayda videonimi shu nutqinim ta endi u nutqidimi meni tonish boshqa uyg'ur xalqiga o'zining yistashligini istashiini va tayvan okimatini pozitsiyasini r qigan bo'ldi sizni nutqingizda albatta men anglab chiqdim naai yaxshi hamda tayvan xalqini buiiki yana agar diqqat qilmasa agar xitoy hukumatimi tayvanga agar besib kirgan bo'lsa klusdaularning kunimi uyg'urlar <laughs> bilan o'xshaydiganligi shu uyg'urlarning hozirgi vaziyatini choqim daris elishni muhimligini noi chiroyli o'tirib qo'ydingiz buni hamda xalqaraliq matbuotlarning hammiyada asosan moshi ta'kidladi sizningcha bu siznin so'zlagan bu nutqingizning ya'ni hng muhim qismi tayvan xalqiga a qanday bir ta'sir bergan bo'lishi mumkin deb qaraysiz meninki siz degandek bu nutqimninki markaz ideyasi Teyvan xalqına bir ağalandırış e, tutsunalğan. Teyvan xalqını bu gəflət uyqudən oyğudışqa təşəbbüs qılanmışdı tutsunalğan və Teyvan xalqına uyğurların keçirmişini əslətəş uyğurub keçirmişinə düşəndirüş arqılıq bu zulmünki e, Xitayın çigirisinin içində toxtab qalanmaydığlığını ağalandırışmışdı qəmarkəzi ideyası e, məşu məzmunlandı içə qalğan. Bulubmu sizin xəbəriniz var bu Xitayınki məşu bir aydan bəri Ə, bu tayvanga har turli tahdidlarni askeriy jihatdan va diplomat jihatdan tahdidlarni qilayotgan undan boshqa ochiq yalang'och shu fransiyaniki bosh altisa tayvan xalqini qayta tarbiyalashnig zo'rbor otirib qo'ygandan keyin bu manga shaxsan qattiq ta'sir qildi chunki man o'zim shundoq bir qayta tarbiyalash lagerda tug'ilgan hayotimning dastlabki bir necha oyini shunday lagerda o'tkazgan bir shaxs bo'lishi bilan va xitoy kommunist jamiyatida Əbə e, məharib sistemində atalmışımo vətənperverlik ideyasını tərgib qilishin qurbanı olan saatlaçı siyasi günişqatlaşan, saatlaçı mincuyuşunki qurbanı olan bir şəxs bölüşdüm bilən Tayvan xalqınki biz də oxşar bir gün qanmasdıqını ağalandırışınnə ait zörükədim. Şu vəhjdin bu qayıt tərbiyələş degan zərqandaq biruqum. Qayıt tərbiyələş deganınki əsası mənbasi nöqtə nəzəri və axlaq nişanı nimo degan nəsini Tayvan xalqına qurmuqur şey elə belədim. Çünki bir yerdəki bu qaytı tərbiyələş anlayışı qır bir anlandığı məsələ bu məsəbə. Hazır uyğurlar düşkiliyətkəndə qaytı tərbiyələş deyincə insaniyyətin qaytıdan bərpa qılış deyilən, yəni ingiliscə human reengineering dep alırıq. Şundaq tusnağan məsələ. Məsələn bu Tayvan xalqı hazır bu Fransiyadak Elistan deyilən nəsə məndəkləm aldığı çıxıb gələn bir söz emas. Albatta. Bunun oxşadığı sözünü Hongkong'unki səbəq valisi Dong Jianxuanı Hongkong'dakı məşə demokratiya tərəfdarları namaz qıbışığı vaxtıdımı? Bulardakı tərbiyənin yetərli olmuğundan, Xitayınki tarixini yaxşı bilməgindən, mm -hmm. Xitayının NN-sə hörmət qılmığından, partiyanı yaxşı görməgəlikdən bu atqan vəziyyət də, hətta Dong Jianxuanı məşə oxşar gəpni qığan. Əndlikdə biz bunu görür vətimiz Hongkongda. Bu bir nəhayət bir xəterlik yönüş, kommunizm ideologiyası mm -hmm. bu insaniyyətə bir ə, təhdid. Komunizm ideologiyası insanınki qorurğə depsəndə. Komunizm ide ideologiyası diniyyat diqqatının düşməni. Em, bu nəsəsinin həmini biz Uyğurlar da görürətemiz. Məsələn, saatlarca Uyğur məhbuslar kommunist partiyə himayə qıldığı, kommunist partiyə bizə nijatlıq təqən, kommunist partiyə bizni qutqazğən, hətta bu hazırki külfətni bərpa qılğən şəxslərni E öznə necətkarı deyə aşlağı yadıldıdığı və dininin itiqadından, həyat yolundan, mədəniyyətindən məcburi məskə çürdürdüyün və əyplədiyin e məşında bir mövitn şəkilləndiyigini e, uyğurları görüb Hong Kongda icra oluğunu gördük. Amma təbəlliknin bu bu günü qılışının bir xəterlik ahvallıqını bulağı düşündürüşünün nəyiti zürrə əhmiyyətli olduğunu itib etdim it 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 üçün məşə toqtalğan məsələlərinkə əsası nəgizlik məsələlərindən biri bu. Məngə bummedi başqıları bolğançı adam köməsi varsam yəki Özgüdi, deyilgən, iliyələ, bu, bir az vaxtın ötüb keçsəm bu özü-güdə ötüb gedədoy dedilən ideyala bu Tayvandan mövcud. Tayvan xalqına aid bir mədəniyyətli xalq, Tayvan xalqına aidi bağıryumşaq bir xalq, Tayvan xalqına aidi səbrliçəm bir xalq. Endi məş xalqını məşinə qarışıq təhdidlər bilan Uyğurlarınki hazırda qan görətdiqan günigə, Uyğurlarınki istirilən girdavığa istiriləşə mənçə dünya mədəniyyətinə təhdid edib görülüş kərek. Bunu mən şu Tayvan xalqına bir Uyğur ağzı bilan düşündürüş fürsəti oldu. albatta bu yig'inal o'tdi undan keyin siz tayvanning tashqi ishlar ministri bilan ayrim ko'rishdingiz shundaqku bu yig'inninki echilish nutqini so'zlagan shaxs bizniki amerikada kongresniki ras nansi plosiga o'xshash тaйван парламентінің рaiсі yo сабық тайванның бас министрі болған sшаxс бұл адам ұзын жылдардан бері ұйғuр мәслеса көңіл бөліп жатқан адам vә сіздің харыңызба шалдыда ə məxsusmuşu torjığın orlaşdırıb uygurlarını guvallıq çağılğan. Nah. Əndə mənim görüşüm Təyinxan xanımdan kən bu şü Yoşukun əpendi ilə oldu. 1 saat söhbət ötkizdik. Uygurlar haqqında nəaiti təfsili fikir almasdıq. Tarixi, ideologiya, dövlət bihatərliyi, qımmət göz qarşı, demokratik hüquqlar bolğan və vətənpərlik hüquqları yestuyğurların almashtırışdıq. Məşündə qır söhbət ötkizdik. Ondan kən E, man bugun e, e, tashqi ishlar ministrida e, biz chet eldan kelganlarni odatda sirtdiki bu tayvan xalqi bilan bevosita uchrashishga ruxsat qilinmaydi man ma diplomatik saat bilan ruxsat bilan kelganim uchun bugun tayvan tashqi ishlar ministrida bu josuf bu apandi bilan yuztai bir soat suhbat o'tkazdik bu suhbatni mazmunimi a yuqorida degan masalalarni o'z ichiga olgandan boshqa amerika xalqi tayvan xalqi niish qilib Amerika xalqı, Uyğur xalqı və məşu kommunizmin qurbanı olan dünyadakı hər qırlıq millətlər hazır bu Putinnin hücumuğu çıxıb dövlətini xayrdan verəncilik qında gündə <laughs> neçə məlaç edənin ölüşünə mətbəla bolğan Ukrayna xalqı ilə Tayvan xalqının arasındakı bu ortaqlıq, endişə və kilçətdəki bəxətərlik endişələrinin ki ortaqlıq toğrusunda nə айtı çonqur söhbət etdik. An biodu mə? O nəç vaxtdan bəri Tayvan hökumətində Uyğur məsələsində 2019-cu ilə məmşayə gələn çagda Tsay Ying-wen xanım ə, Xitay hökumətinə məşə bu yeni dövrdəki jazalash, toplam jazalash lağırların təşkili haqqında tənqidi fikirlər bildirib olğan. O vaxtlarda dünya cəmiyyətçiliyi qərb ölkələrində bundaq bir oçqışqarı pozisiya tutduğan ahval mövcud imişdi. İndi bunumu bu Tayvan xalqı daimiq ijtimai tərad qılada nutqları deyib getdikan. Lakin amiliy nima ishlarni qilish kerak masalan bu texnologiya jihatiki tayvanninki ustunligidan foydalanib mana shu texnologiya shirkatlarniki hozir davom qilayotgan ashu qirg'inchilikdan qo'lin tortishga qandaq undash e, e, kerak va tegishli bo'lsa qonuniy va ma'muriy jiatdan qandaq tadbirlarni ko'rish e, e, kerak eng en muimi endi hozir dunyodaki shu ta'minlash zanjirini bulg'agan xitoy hokimitini uyg'urlarni davomli qulliq qilishiga Tayvan kandak bir rol oynayalıydı. Tayvan dünyadaki en çok güçlük, e, iktisadi güçlerinin biri. E, nah. Teknoloji yetekçi bir devletlerinin biri. Mesela bu e, semikondaktör, e, Tayvan'da en yakışı semikondaktör ne? Tayvan'ın TSMC diyen şirketi de yasaydı. yani uh -huh. bu TSMC'nin yasağın bu semikondaktörsiz, dünyadaki nazik üsküleler, e, asman uçuyatkan ayırplanla, sünni hemrala, eskiri kural e, yaraqla, ve kolumuzu götürüp işlemeydi mesela. En bu meselenin muşundak bir nazuk, muşundak bir mühim halklık yerde turvatkan Tayvan hükümeti e, kulluk düzümünü ahırlaştırış için, tohtuş için ne işlerini Ve teknolojiye cihazda yüksek oran tutulan Amerika'yla mürünü mürük dilep, muşu pakiz teknika, e, clean teknoloji technology, e, hmm. e, strategiyası bu, bu Tayvan hükümeti e, bu bu ne? insoniyatga xizmat qilayotgan bir texnologiyani insoniyatga ku'aailayotgan vaziyatdan o'nglash uchun nima xizmatlarni qiladi degan tiladim endi ba'zi narsalarni bu yerda ochiqnim qilishni ta yo'q chunki men bir ba'zi ichki suhbatlar bo'ldi va undan keyin bu uyg'urlarni tayvan xalqiga endisini xalqia qilish i bo'ldi bugungi suhbatda subatda albatta sizning bu tayvanga qaratgan ziyoratingiz bu shaxsiy uyg'ur bo'lishi uchun ziyorat emas bu amarikaning behukumat amaldori sifatida qaratgan rasmiy bir ziyorat sizicha ndi bu xitoy hukumati masalan bu sizni masalan shu xalqaro diniy arkili oi raisi qilib belgilagan nansi plosi xonim borgandan keyin xitoy hukumatiga shunchalik sakrab takdid qilib kang ko'lamli harbiy manuverlarni tayvanni atrofida ilib bordi hozirgacha yana to'xtamaydi masalanda undandan keyin albatta bir qancha amerikaning parlament a'zolari кеңайш палата авам палатаның әзалары баған болды оның деген сіз баған болдыңыз сіздіңше бұ нәнси пелоси ханымның кейіні кейіннен әмәлдарларының беріші ә сіздің берішіңіз бұ қытайға қандай бір бұлыпмы бір ұйғырның американың әмәлдары бір ұйғырның беріші қандай бір ә, сигнал берді қытайға деп қарайсыз ham negiz jiatdan ham simol xarakterdan bir ahmiva deb <true> ko'rma chunki bizniki bu sistemda xitoyga o'xshash undaq hukumat amaldorlarni uyaga berishini buyaga berishini cheklaydigan ish yo'q u garchi g'ayriy shakldiki bir diplomatik munosaat va bir davlatlar bo'lsinu kongresniki bizniki millat vakillarinin u ilmiy tadqiqotdy ularniki tadqiqotchilarbuya kelishi Ə bundaq por normal şəraitdə mən bu hökumətin bir xadimi bulusptim bilən hazırkədək bundaq səfərdi buluşum və mənim xidmətimninki tərkibidəki mühüm bir məs'ələ və qıldığı işimnin bir məzmunu hə. çünki biz bir mədəniyyətlik dünyanınki əzaz bulusptimiz bilən demokratiyanı imay qoyatqan qısqı vaxtda dünyadakı ilğar bir demokratik sistemni insan hüquqlarını dini ərkənlikni ictimai bərabərliyi тәрғіп қылдыған, қоғдайдыған бір дөләт үлән тіні чокен районда дейіні әркелікінің үлгірісі жығыныға мән бір Америкінің ке министерлік дәр идарысының ке беші болы сүптіміне келіп, ұлаға төп қошым ә ұлаға біздің Америка үкіметінің мейданыны ә әндешілерімізіне ә бір шақсан ұйғыр болы сүптімілән. Бұл давам қуатқан қырғаншылықтың ке вастылық ve hayat geçirmişim ve ben o şeyde Uygurlarının geçirmişlerini e, bunda e, resmi şekilde çöndürüş benim kıldığım hizmetimden biri. Şunun için e, bu e, simbol karakterlik deysek bir adı bir e, Uygur vatandaşının e, hükümet emeldarının bir ekilişi e, simbol karakterine ait bir muyum. Bunun teybelliklerinin e, bu yalgıza meskini e, his kıldırılan bir mesele. Yeni birisi hükümetçiyetten için e, biri. e, bu Ə, həm ə, bu ə, salmaq cəhətdən, həm ə, simol xarakter jihatdan mancha ahi e'tibor bir deyə dab Əlbəttə, albatta noryaan bu həm də Birləşmiş ndi birlashgan davlatlar tashkiloti kichlik o'q oliy komissarimihuyg'ur elan qılışması kəsək həm də. Məsələn bu xanım həm də xonim bahinjoyda xitoyda bizning vatanni ziyorat qilib bizning vatanni ziyorat qilishdan burun shi zingping bilan to'g'ri ko'rashdi ham vangi bilan yuzma yuz görüşdü. Sonra da Tang'a baxandan kimə Xitay hökumətindən təyin olunan əmaldarlarını İslam İnstitutu olsun, Qaşqaq etdiyi məscidin olsun, imamlarla görüşüb, qayıtıb gəldikdən sonra əsasən Xitay hökumətinin təşviqatına yantayaq olub, oxşar bir şeydən qalanı oldu. Bu əlbəttə Amir Qobayışlıq xarib əllərini nəhayət ümidsizləndirib qalmayı, Uğurları qatıq ümidsizləndirdi.

müşbirleşken devletler teşkilatının bu dokladni Dokla, ilan kıldı. Ilan. Siz bunun ayran mı Siz... bu dokladını ilan kıldığına? Ben de e, bir İngilizce mixed reaction deyimiz. Hmm. Bu e, biraz ilk e, ya o taraf gemez, ya bir, e, hmm. dek, canlıq, e, buna, bu taraf gemez bir inkas e, duygusu oldu. Çünkü benim bazı insanlarda ayacanlık e, duygulan bunu bu haberini e, anlaşayım ya onun inkas kılanmasının sebebi e, bunda. Bu bu hmm. reportni biz e, mavjudliqin bilad bu hmm. reportning ichida e, daming deymiz bu xitoyga foydasiz mazmunlarning borlidan qiyos e, e, qilgan va i uni kutgan agar e, mening daro ayajonliq e, ya'ni ijobiy inkas inqas sababi bu reportni e, ishqondan ayrilganiga minutlar qolganda oshkorlashi e, mancha mishel bashlayning qo'qinchoqlik harakatlarini e, ifodasi deb ko'rma uni oldida e, imzo to'plab uni chiqarmaslik e'lon qilmaslik harakat to'aniqidi havrim bor e, agar hmm. mana shu bir e, inson naqlariga masul bir e, bdtni rahbari bo'lgan bir shaxs e, burun bir davlat boshqarib boqqan bir shaxs mu shu reportni burinroq hech bo'lmaganda bir yil burun e'lon qilgan bo'lsa Dünya cəmaətlikidəki bu BDƏ azad dövlətlərinin polisiyada bir iicabi önüş bu oğan bolad deyə qarayım. Bir, ikincidən bu report burraq doklad burraq elan qılınğan bolsa, Uyğur xalqının içindən ölüyətqanların bir qisminin həyatını saqlab qalğan bolad deyə öyləyəm. Üçincidən bu report bu doklad burraq elan qılğan bolsa, hazırgəcə Jilman pasiyə duruyətqan pasiyəsinin nim bolışın bilmədiqan və hətta Xitaylıların hüquqa pasiyət tutanmatqan dövlətlərə ma'lum darajada e, besim va ta'sir bo'lgan bo'ladi deb o'ylayman shu vajdan men buniga n hayajonli e, poi bilan e, iboda bildiromayman endi buni ijobiy tarafga alsak bu report chiqmag'andin e, chiqqan yaxshi o'lde unda keyin chiqqan taqdirdau e, bu reportni e, Muşindak bir nazik bir vaziyette e, ilan kılığını e, tekimi yakışı oldu. Çünkü nazik vaziyet dediğimiz bu ayda sizin haberiniz var. ki New York'ta yıllık e, jıgın oludu. Bu jıgının altında da ilan kılınışı məlum derecede BDT'de bir hareketlerinin buluşuğa türk buluş ihtimali var. E, İkinciden bu 2018 yılı 11. ayda BDT'den e, Xtay müştak kanunsuz əslərlərin təsis qılıb 1 bir million uyg'urni so'lab qo'ydi degan bir jumligi bilan dunyo jamoatchiligida bdtni ifodasi deb xabarlardi to'xtamay berilib undan keyin nurg'un ommaviy suhbatlarda dokladlarda naqol keltirilgan mshunaqa bir vaziyat bo'lgan bu reportda e, bdtni tamg'usi bo'lgani uchun bdti nomini e'lon qilgan uchun ma'lum jihatdan e, salmaq tutadigan bir doklad deb ko'rma hamda bu doklad yetarlikmi desangiz yetarlik emas bu erqi qirg'inchiliqniki qonuni ta'birniki butun ta'birlarga uyg'urlarni duch kelyotgan vaziyat so'zma so'z qurma qur tshudi buyorda sistemli maqsadlik bu diniy erqi gurupni milliy gurupni bir qismini yoki bo'lmasa hammani yo'qtish yoki ai bo'la dalillarni köryuatımız, oquyatımız, anglatımız. Hatta bəzi bu delilləri Xitaylarning özüninki dokladlardan, məxbi hüccətlərdən dünya cəmiyyətlik aşkar olunub bu delillə rəsmiləşibətə. Ondankin indi bu dokladninki yeni bir kamçilik yeri bu yerdə bu uyğurlarğa zorluq-zombulluq, hər türlük qlmışlar buvatdı dep etiraf qullığan bir doklad ə, bu uyğur fərzəndlərğa bu kollektiv dərjilik buvatqan hücum Uygurların noposunu azlaştırmak için ivatkan sistemlik erketleri. Yeni bir şu erkek kırgınçlıkının kanun tedbirdeki en çoğun halkılık meselinden biri. Onun dinkin bir yerde yeni bir ıı, halkılık meselim o. Iı, daim delillerle oturda söhbet vatkan mesele. O bu sonu, şu Uygurlarının ki ıı, tabi nopos üstünü çekleş. bu yerda bir, bir ikki iihidam uyg'urlarning posnii tabiiy o'sishini oltmish persent ozlab ketganlik haqida dalillar bergan Endi amerika hukumatı maa shu faktlar asosida maa shu bilgilar asosida e, bu yerda irqiy qirg'inchilik va insoniyat qarshi jinoyat bo'lyatdi degan qonun e, yakunini chiqarib qo'ygan endi bu bdt kelib insoniyat qarshi jinoyat e, bo'layotgandak ko'rinyadi deb yerim shaklda bundoq gap qilishi ma'lum hmm. organlar ma'lum hukumat va ma'lum hozirgacha Bu şu e, akademik sohbet üstüne yuvatkan e, talaşlı atışlarla e, zakusku olacağı, e, onunla bir e, sebep bulduğu bir e, yerim çilek suamdı. Uygurlar yerim çilek su şalakşı dediği sözü var. Bir adı bu neh hak mu e, Bu cinayet deyince cinayet mi ki, cinayet emes mi ki de cevap vermemiz. Ya cinayet bu ki cevap vermemiz. Bunun tabir belgende ya cinayet buludu ya bulmaydı.

butun dunyo jamoatchilikki shikoyat qilayotgan e, uyg'urlarga o'xshash diniy va milliy erkinlikini kimligini e'tiqodini yo'qtotyotgan millatlarga nisbatan e, bir haqorat va buzg'unchilik xarakterdagi bir ideologiya markaz qanbir kitob endi bu bir inson haqlirga masul organnig boshligi uni qilgandin boshqa urimchik e, berib kelgandakeyi e, bo'limsiz va hatto uyg'ur xalqining g'azibini qo'zg'aydigan g'urur deydigan suhbatlarchiq bo'ldi masalan xitoyniki bexatalik andishuva degan so'zlar bu naq xitaynin tashviqat subatlaridan biri shu bu bir yerda hozirgi vaziyatda bu report o'tirib chiqdi o'tirib chiqqandan keyin endi mana shu b a'zo davlatlar nim ish qilish kerak moshni qandaq to'g'ri yo'sini payish kerak degan tma ideяni markazlashtirish kerak mishal bashlay zamoni o'tdi ketdi andn mana shu high Commissioner, mishell bashlarni o'rnina tayinlagan yangi amalda nima xizmatlarni qildi uninki pozitsiyasi qanday hodi degan temada ko'proq suhbat bo'lishi kerak va hukumatlar o'zini tegishli qilgan xizmatini qilishi kerak shundoq nuriya panda siz o'laganizdek albatta bu tayyor bo'b bo'lgan doklad boldir e'lon qilishi kerak dma bu xonim ndi xitoy hukumatinibesim bilan yo angil bo'lmaydi ma'lum sababdan bu dokladni oxirgi kungacha qadar e'lon qilmay 10 minut burun ya'ni vazifisi tugashdan burun e'lon qildi qolganasiz degandak sabablar albatta bor ammo Nurgunlar uchun masalan ba'zi uyg'urlar uchun atta endi bu xonimni hech bo'lma nurg'unlaning andihsi bu xonim xitoyni ziyorat qilib qaytib kelgan ekan xitoyning tashviqotga asosan so'z qilgan bu dokladi asosan aam xitoy hukumatini maydonni tutib turib Yəni bu Uyğurların 50-ci kəvadıqan bu qar kündən irqi er qırğınçılıq məmas, insaniyyət qarşı cinayət məmas, Xodxitay hökuməti deyəndəq terrorizm qarşı bir hərəkət səbəbindən bəzilərini tutub salıb tərbiyeləyən təkmənday şəkildə bir dokla çıxdı o deyiq qiyas dedi. Amma bu xanım elan qan doklatda gerçsiz deyəndəq iniq insaniyyət qarşı cinayət ötkiziyotu deyiməğan məsmi, şunu qoytğan buluş mümkün digəni. o'ir qo'ydii bu xitoy ukіmatining o'zini inkoii ushali uni qubul qilmaymiz e'tiroz bildiramiz deb bu doklaдga qattiq qarshi turganliii u ken xiтайдың тashqi ishlar miнiстрrining bayяnatchilarimi bu doklaдni qattiq ayblegan bo'ldi sizningcha md ay deganda birlashgan davlatlar tashkiloti dunyodagi birdan bir davlat tashkilot uda siri liy komissari degana ng оn ən güclü kişilik hüquq əməlləri olub hesablandı. Bu xanımın qolludan siz deyəndə kimdə baldur çıxmamğan bəs mə çıxını yaxşı boldu deyəndə, indi Birləşmiş Dövlətlər Təşkilatının bugünkü gündə özünə ən mühim dokladır da, yəni Xitay hökuməti Uyğurlar qarşı, həm iyerlik türk xalqları qarşı, insaniyyət qarşı cinayət ötkizəyətgan buluş mümkündür bu tamğını vurışı. Siz deyəndə BDT həm buşə qalğan dövlətləri, həm ötrdələn gıldıq təxəllüğü yuyan Xitayni ayblamagan um, qo'rqqan davlatlarni bir harakat qilishga bir turklik rol o'ynaydi deb qaramiz um, inglizcha b gap bnexun vaqtdan beri trump өкмет do'ngaп baxdi bайden өкіметi dө'ngaп baxdi gap mm -hmm. dө'gaп baxdi muxbirlar gap baxdi bu jaza lageriniki sm b o'zi a'zo bo'lgan xalqaro organniki yakuniga endi bu jilman turayotgan davlatlar iboda bildirmayotgan davlatlarniki pozitsiya ko'rsatmaydigan bir sababi yo'q bir yagi siz a'zo bo'lgandan keyin uyaniki ko'rsatgan pozitsiyasiga inqos qayt hu qaytirishimiz kerak shua bu darol qilishtegisi ishlaydigan xizmatlarnin biri E, bu e, insanlıqlar komitədə 16 dövlət qoşulsa bu yerdə ciddi bir yığın e, orlaşdırış mümkün. E, bunu emergency session deyimiz. Bunu dərhal e, şu əzər dövlətlə bir emergency session e, çağırılış kerak. E, bunu hökumətlər bu olub atdığı bir söhbət. İndi vaxtı e, kilib ötüb keçən bir vəziyyət nı mə e, Uyğurların ödəyən bədilini Uyğurlarına tatqan e, bu zinnə e, yamapoğunulmaydı. Akıgı yandırma gönlümaydı. Lakin dünya cemaatçilikke 45. yılı e, bunda iş bombaydı degen vadesi de gerek. Eğer, bu eğer tüm bolsa, müşün öz təsiz kılgan dünya oruçtinkin, müşün dağın işlerinin aldığını alıdığan, müşün bir kılmışlağı kurulgan bir, bir kereksiz organla ve halkıra kanune menasız, mənasız, bir e, ki e, Şu an bir de bu, her devletlerinin ki, buni amerikaga yana birisiga do'ngab bu xitaynin sap quloq solmay o'zining vijdoniy majburiyatini bir milliy xarakterini davlatining xarakterini izor qilish kerak deb ko'rma bu vaqt kelib o'tib ketdi bir jәнisai degan olti yil davom qilmaydi hozir olti yil bo'ldi bu jәнisaй davom qilyotganii uyg'urlar yiiu tugab ketmaydi davom qilyattidi endi buningga bu dunyo jamoatchilikka bir sog'lom e, bir muитni E, saqlab qolamiz deydigan bo'lsa e, dunyoda adolat bor deb ko'rstishga o'zini e, e, majburiy his qilsa e, uyg'urlarniki vijdonini erkinlikni himoy qilishni o'zini bir axloqiy burchi deb his qilsa bu e, siyosatchilar e, buniqa e, bizga o'xshash bizni hukmatga o'xshash e, pozitsiya ko'rishi kerak bu bir axloq masalasi bu bir vijdon masalasi bu bir insoniyat masalasi bundoq iyg'ir bir jinoyatni ko'rib turib Ө, бір төтенге малия мәнпәнікі іі құрбан олып, яку болмаса бдтнікі і бір қысмына көп қысмына осын, ə Xitay verir atdı də bununki yançıqudiki oyunçu qaynilib qılış mənçi bir müstaqil dövlətlərinə və hakimiyyətinin ki qılğan iş eməs şunga bu yerdə bu god checking deyimiz bu e, özlərini təchşürdığın hər e, qaysı dövlətlərinə əml daların özünü təchşürdığın və özünün ki bir e, bu e, mədəniyyət dünyadakı bir əzab olu məcburiyetini ada qıldığın e, bulubmu

E, axloqiy majburiyatini adoq qilganli oldi bu narsalani bu e, davlatlarnin tushunolmaganligi e, bu hozir davom qilyotgan milliy qirg'inchiliqnin qurboni bo'lgan vosiliq va bevosita uyg'ur xalqi uchun o bugungi bu reportnigi chiqishi e, e, ma'lum jiatdan uyg'urlarga bir umid nurini berdi chunki uyg'urlar azaldan e, e, bu biditini ko'rdian bir xalq e, burindi biz чоңygan ki o'lsin aslida nati mo'in bir organ bu organninki bu tashkilotning qurilishimi naq mushdaq masalalarni bartaraf qilish oldini olish maqsadida qurilgan masalan bu un charter bursak, UN Declaration qaraydiғan uh, бoлlsақn human Rights rightsa insona bunidii hmm. mazmun sha ameriai bilof rightsa shunda o'xshaydi endi buyoqdagi мәселе xаlыqaра o'lcham bu Xalqara əhdinama, xalqara əxlaqi məcburiyyət. Çünki bu dövlətlərinki indi sükut duruşuğa heç qındaq bir bahanesi yox deyirəm. Bu müşahidən başlayıb New Yorkda Flashkan dövlətlə təşkilatının illik kengəyişini içildim. Bu doklad naqş şuyuğun içiləşdim burun elan qılındı. Dünyadaki 200-dək dövlətin vəkillər kilib qatnışdı bu yerdə. Amma bu qıb bu alı bu kengəşdə mə albatta ümumi kengəşdə bu uğur məslisi yəni bir çox məslib olub çıxdı. Hər il qədək o'tgan yil masalan qirq to'qqiz davlat uyg'urlarni yoqlab xitoy hukumatini ayblagan bo'lsa xitoy hukumati yana o'zining diktator do'stlari bilan va yoki nomrat nomqazaan davlatlar aytyapsiz ko'pinchasi musulmon davlatlar ya'na xitoy tarafda turib yetmish sakson davlat xitoy tarafni qo'llab yani bunday ishning yo'qligi xitoy hukumatining hukumatni ekanligini o'tirib qo'ygan bo'ldi sizningcha bu siznincha umumiy kengashida bu dokladning e'lon qilishi bilan

bu ifadələri görür vətmiz. Yəni bu işlətdiqları sözü yolları də dərhalam çıxıb bunu çətəldiki Xitay qarşı küçlərinin oturub çıxırğa yalan kimi deyir. <laughs> bir mükəmməl bir dövlət, bir sağlam bir dövlət, sağlam bir hakimiyyət bundak vaxtda məsuliyyətdən qaçmaydı, tənqiddən qaçmaydı. Əgər özünü bir sağlam bir hakimiyyət buluşunu köçüşünü xalığan dövlət, məsələn bizim dövlətimiz, bizim dövlətimiz heç vaxtan xalqın tənqidindən qorxmaydı. Hətta tənqidi ə e, ijacibi konstruktiv tənqid deyib qəbul edib bunu özgərtməyə təmsil edir. Bu sağlam dövlətlərin məşhnəyi budur. Endi hazır bu inkasidən köreyli başqa birlərini ayıpləşdirdin köreylə bir yerdə bu Xabani e, e, gerçi e, bir neçə ildən bəri məşəhl başlığı bisim qılış və Yuanda məşə durus dövlətlərgə E, to'g'ri pozitsiya tutayotgan tarixni to'g'ri tarribidan o'rin tutimiz degan davlatlarga nisbatan qarshi iibyotgan harkatlarnan e, bu e, mag'lubiyat kuchirg'anligini ipodasi ko'rsatyatdi o'zi endi buyrdau xitoyga bir massaje berish kerak bu dunyo jamoatchilik uyg'onib ketdi dunyo jamoatchilik hambuni ko'rib turyattidi andshunaada doim yana palasini ostiga buni tiqaman deb yana bu u davlatni bu hokimiyatni u siyosatchini buni uni bia ayblash bilan bu ishni jug'ishtiryapman deb o'ylamaslig kerak xitoy bu xitoy hozir uyg'urlarni qirg'inchilik mubtila qilish bilan undan keyin tayvanning demokratiyasini ta'tidi bilan undan keyin xon kongniki demokratiyalarni qonun tuzilisina onta'ti qilish bilan dunyo jamoatchiligini o'g'otyapti buni his qilish kerak xitoylar bu bundoq davom qilmaydi bu davom qiladigan bir vaziyatda o'tib ketdi biz hozir bir uchur davrida yashaymiz hamma narsa xaqning qo'liki telefon orqali ko'ngil oldian bir nima hozir butun dunyoda bir g'ulg'ul mavjud ə COVID-19 səbəbindən baş olsun, yəki Xitay Komunizm uh, Partiyası tərəfindən səbəbindən baş olsun və yəki Uyğur qırğınçılığından səbəbindən baş olsun, hmm. Hong Kong məsələsindən baş olsun, Ukrayna məsələsindən baş olsun, bir uh, yerdə bir xalqara xarakterlik bir uyğunluq mövcuddur. Am bugünkü bu məş, reportun məşindəq mə, bismnə astıda, məşdəq imza toplaş astıda, məşdəq təhdid də astıda, otdırıq çıxışının özü məsəl Xitay nisbətən nəyətə çox bir ağardır sinyali. Və bunu Xitay hökuməti mə tolıq düşünüb yetişmək kerak. Amerika başlıq geyrə-peylləri 2017-dən iş bəri aldatı Xitay hökumətinin Uyğurlar qarşısında eləyib verib atdığı beylərqı 40-cılıq pozun və yəki insaniyyət qarşısı cinayətlər olsun. Onu rəsmi şunda qovadı Xitay hökuməti deyə qəlalışdım. Burunmu? Qatlıq ayibləb çüncəng qətarlıq bir qism Xitay əmaldarları, bəziləri Uyğur əlbəttə Şokrat Zakirba, Erkin Tunyaz barigəndək bulağa cəza elan qalan oldu. amerika hukumati yana amerikaning sobiq tashqi ishlar ministri mayk pampeohandan ayrilishdan bir kun burun xitoy hukumati oyg'urlarga qarshi erki qirg'inchiliq insoniyatg qarshi jinoyat o'tkazyopti deb e'lon qilgandan keyin una sir yana 8 sakkiz yani ularni parlamentlari bu erkik qirg'inchilikni e'tirof qilgan bo'ldi ammo xitoy hukumati albatta o'zining jinoyatni yo'shirish ham inkor qilish uchun kang ko'lamli harakat qilib borgan bo'ldi be boin va dlat isi sirida bo'ln xitoy hukumatidanbo shu 3 uchinchi davlatlarga bo'lib musulmon davlatlarga qol'anlar berayotgan signali ya'ni amerika boshliq g'arb allari Xitoyning bosh ko'tirishni xohlamaganlig uchun xitoyni urib chiqitish uchun yog'andin Uyg'urlarga qarshi er qiqirg'inchilik qilyoti degan hikoyani to'qib chiqdi deyish orqali masalan bir qism davlatlarni o'zining qo'liga keltirgan bo'ldi masalan pokistonning burunqi prezidenti Imran imronxon desa keyin-keyin xitoyni oqlab

89-cu il Tenmenn meydanında özünün xalqını oqu tutqan, topu tutqan bir hakimiyyət, bir durus passiyenin tutba xaman bir hakimiyyət, davamlıq oturuğa çıxıb, yana şu üçkə qarşı inqilab qüvvətimiz deb səfsetdətinin davam qıldı deb öyləyirəm. Yıqında indi bu məşu Washingtondakı baş elsi, Çinqanınki, məşu Aspen yazda Colorado'nun Aspendə bolduğun bir ə, ə, söhbət yığınında mm -hmm. Yanıla şu konu muqam boyunca Üçki e, karşı inkılap kuatkan e, bir hatarlık eslası e, sebebiden endi sistem işine kuatkan kılık bu sebepsiz bir mezgül devam kıldı. Ama özgürdüğün neyse, abay digendek bu e, BDT'ğ azal devletler olsun, ya ki bizim Amerikanın ki e, devletlerimiz olsun, buladık ki pasiyatı özgürüşüge ben işinimim. Çünkü bu azırk uyğur meselesi, bir adi bir insana hüquqları yeməsi, dəpsendilməsi yeməs. Bu bir xalqıralıq məsələ. Bu arada bu xalqıra adalet məsələsi var, xalqıra qanun məsələsi var, xalqıra iqtisadi məsələsi var, xalqıra texnologiya məsələsi var və xalqıra da hazır məşu təhdid gətirib yatqan demokratiya sağlamlıq məsələsi var. Bu məsələnin hərmissigə o uyğur məsisi dep adlıyatqan və uyğurların vəziyyəti bağlılıq və. Məsələn, Amerika hökumətinin məşhur Xitay-ğa açıqlığan təşqiq siyasətidimi? Bu məbləğ siləş, ittifaqdaşlardan bir riyisə kirəş və riqabət kirəşliyi olan 3 tipindən xidmət yönünü izar qıldı bizim təşqiqlər ministrimiz. Ən bu hücumasının hamısına uyğurması bağlılıq. Hazır Amerika hökumətinin mə şu qərb dünyası bulubmu və başqa

hozir bir qitim emas o'tgan e, e, yilqi ga yetti da bu yilqi ge yettida va oldimizda yechilmoqchi bo'lgan gejigimida mshu masalalar o'tirib qo'ydi chunki buyda hozir dunyoda bu supply chain crisis degan bir krizis bor shu kovdning nimisilan bu ochqarlandi xalqnin hayotiga ta'sir ko'rsatyatdi bu supply chain crisis krisis degеn taminlas krizisi degеn сөзz nd bu yerda necha vaqtdan beri dunyo jamoatchilikka xitaydan azan mol ilib ko'nib qolgan va xitayniki ta'minlashga taynib qolgan bir dunyo mana shu kovid jarayonida hozir butun dunyo normalshni boshlayattiu xitoylarda yana taqilish boshlandi bugun yana chong ching taqilgandan keyin xabarni ko'ryapmiz urimchida taqilish yigirma kunda qoldi davo qlyoadi endi mshundoq bir vaziyatda shanxayni misolga olsak shanxayda millionlarcha Şanxaydan taqaşnın səbəbindən Xitaydakı MG gücünü 30% yitirmənkə aşnaq çəkilmə gücürə qalılıqdan xəbər verdik. Bu xəbərin ki qandaş təsir oldu dünya cəmiyyətinə bu supply chain crisis ə, davam qıldı. Am da hazırkı məsələ təminat zəncirinin mə, bu bulğalanlığı, bu bulğalanışnın səbəbinin bu Uyğur qulluq MG-ki keçənliki aşkarını vətqan söhbət qatqan bu inkaz qaytarılatqan müstəqil vəziyyətdə dünya cəmiyyətikan bunun tədbir qொள்ளma əməli yox. Çünki bu hazır bizin Amerikadakı vətəndaşlıq emers dünyadakı məşu istimalçılarınki yan çuquğa gündəlik həyatına tə təsir göstərən bir vəziyyətdir. 80-dən artıq markanınki qulluq tüzümünün məhsulatını sitatxanlığı bu dünyadakı istimalçılarını, siyasətçilərini vicdanını bir qıtım təqşirpaq etdirəcəyə məcbur edən bir məsələdir. İndi mən bu ishlarni qilayotgani bu xizmat qilayotgan uzun bo'ldi shaxsiy saoaytlan hukumat sailan qaynoq bo'lishidan qat'iy nazar umid tuyg'usini yo'qotmaslik kerak umitni yo'qotgan chog'da inson zavolliqqa o'z tutadi haq qanday qiyin sharoitda ha qanday qiyin vaziyatda duch kelgan millat va guruh umidin yo'qotmagan ahvolda keyin oxirida o'zini endi uyg'urlarmi m shu olti million yavudia qurbon berib E, özün saklap kılıp kılıçla tutsun, dünyadaki kudruk devlet kaylanan İsrailiyanın e, e, ötmüşünü ve kiliçikini hazırını mı köz tutup ümitin uykusunu yok atması Yani Yani birisi bu dehumanization deyimiz insan Uygurlarının ki insani katı kıymeti depsen dokçur bir mezgilde. Uygurlar mı dersiyle Yahudilerin okşaş bir kelimenin köp kolundu refuse to be dehumanized deydi. man m shu insoniy qaddr qimmatimni yo'qitaman degan uringanlarga man yo'qotmayman deyadigan bishoratni berish kerak bu millat mana shundaqa qilib saqlab qola oladi o'xshash vaqtida bu hokumatlar bilan bo'lgan munosabatdi uyg'ur mana shu poliyachilar aktivistlar o'ziniki bir qaysar botir tugmaydigan millatnikini bechora millat emasekini bir hokimiyatni bir, bir, bir kommunist partiyani izib yo'qtomay namoyon qilib bildirish kerak chunki hokimiyatlarmi insonlarga o'xshash kuchlik Əkıllı, ə əqilliq Paul işıqlandırılan, uyşaqlandırılan haqqlarla işıqlanışını yaxşı gördü. Şoğ bu yerdəki faqatlan bir, bir hökumətlərin arasından bulub hal olduğan məsələ emas. Bu bütün dünya cəmiyyətçiləri olsun, Uyğur aktivistləri olsun, Uyğurlarınki himayəçiləri olsun, hökumətin ali orqanlarında işləyən siyasətçiləri olsun, qanunçular olsun, hamısı ortaq fəaliyyət. Bu bir dünya xarakterlik bir ə, bu təhdid, dünya xarakterlik bir krizis, dünya xarakterlik vicdan məsələsi. Norqon va aslama mutaxassislari ham hukumat amaldorlari bu Mishaalbaychiylar xoni bu deklaratni e'lon qilganidan keyin mana biz buning natijasi yana yəni, o'sha Uyg'ur xalqining o'rtoq tirish janligi bilan Uyg'ur tashkilotlarining, mayli, birlashgan davlatlar tashkilotida bo'lsin, yana parlamenti bo'lsin, o'zlar turib atgan davlatlar bo'lsin, Amerika davlat majlisi bo'lsin, Amerika hukumatlari bilan ko'rishib bo'lsin va boshqa davlatlar ham musulmon davlatlarga berib ko'rishgan bo'lsin əm uyğur guvacıların məyli Amerika-dakı Zümrət Daud olsun, Mehribol tursun, tursun ay Ziyauddin Qətarlıqlar, Yarıpa dikə bir qança məsələn uyğur guvacılar olsun. Allah görə şahidlər olsun. Yəni Nurgun məşi özünün atanız uruq tuqanlarının tutquqlıq səbəbindən məclisinə kəlib çıxan uyğur qız-gəyitləri olsun. Moşların həmisinə ortaq tirçanlıq səbəbindən ən axiri yəni Birləşmişən dövlətlər təşkilatı kişilik hüquq oliy komissari mishalbachlar o'sha dokladni e'lon qildi ya'ni uyg'ur xalqining shu ahuzarni shu doklat orqali isbotldi degan bazibi maqolalar yizildi fikrlar o'tir qo'ydi sizni o'yicha to'g'rimi e, bu bunda bir vaziyatda e, hukumatlar yoki bo'lmas ommaviy tashkilotlar uyg'ur bo'lmagan ommaviy tashkilotlar ma'lum darajada xizmat qilib ui ilgrurai Əndə buşu 3 ildən bəri buşu Uyğur məslisindinki bugüngidək bir vəhalət gelişidə bu Uyğurlarınki aktivistləri, fəaliyyətçilərinin, Uyğur təşkilatlarının və Uyğur buşu ziyan keş şurğan şəxslərinin abaisiz isminə də tapıb ötən mehrib götürsün Zümrət Davud Qətərli, Qalbnürsə də Qətərli bizim buşu Uyğur qərindaşlarımıznın və Ömərbek oxşayış özü Qazaq qoysu ə aşina təhditlə astıda sayrıqulq oxşayış bu məsələdə ə, dağdam aldığı çıxıb meydisinə kirib dünya jamoatçilikigə uyğurlarınki örbatdı uyğur məydığan keçürmişlərini ağınçıqca cürət kilishi təqdiləşkə hürmət bildirişdə işlik bir işləp görmə. Həm bi adamı uyğur jamoatçilikininki uyğur təşkilatlarının nurgon bədili nurgon fəaliyyətləri bu 2018 yılın tartı bazılıkça e, tohtumay devam kovatıdı. Bu Uygurlardan kim şu den, batırlık den, uyuşağılaydı gallıkı den, aklı uşulan, e, bu Uygur bombağın e, cemaat hərket götü batıdı. Şunun için e, bir de kolun uzatkallığının kolun tutkanının başka e, kolunu uzatıdığan e, gruplarını, şəxslərini özgü tatıdığan hərketlerimi köp buluş E, bu bu ish e, e, bir kun tugaydi buni oqibati bir kuni biriyain chiqidi buninki bir javobgarlik bo'ladi masalan biz amerikada hozir yana e, yana qanday tadbirlarni kerak koldur, koldur, mush amerikadagi vatandoshlarniki bexatalikini qanday kapallatga erishtirishimiz kerak amerika vatandoshlarini yutib ketgan oilasining tii biznikini qilyattimiz uning hisobini qanday qilish kerak e, kimlar mushlarni kimlarmishularnishu müş amerika vatandoshlarini oilasiga zulm e, siylayadi kimlar uyg'ur ayillariniki urug'tiqanlirga amerikadiki uy'urlarni urug'ni ziyon ziyan zatmasdu beguna lagrla buniki surisiz bo'lyadu buning oxiri bir javobgarlik bo'ladi shunga uyg'urlar faqat umidini yo'qotmaslik kerak uyg'urchun bir toma ko'l o degan so'z bor bu kichik bo'lsin cчоң bo'lsin aqli uchuni ishiltib dunyoning s moslashqan ahvol ostida bu xizmatni davom qilsa buni buniki bir oqatii bir ijobiy e, tarafga tartib mumkin bo'ldi deb ko'raman shundoq albatta bu yerda buyerda uyg'urlarda e, qozoq qirg'iz o'zbek qarindoshlarining qarindoshlarni o'ynaan ro чо ulami chiqib albatta xitoy hukumatining ularga qaratgan qaraan ziyяnkashligi ulari ishi uyg'urlarga o'xshashlam siyosatni tutqanligini o'tiri qo'yishda mm. rol o'ynadi. Mening oxirgi savolim bo'lsa d birlashgan davlatlar tashkiloti bu doklatni e'lon qildi garchi u yerda insoniyat qarshi jinoyat o'tkazdi deb iniq demagan bo'lsami xitoyning millionlagan uyg'ur qozoq qirg'iz O'zbek o'zbeklani bu lagerlar so'lganligi, u lagerlarda ularni qiynaganligi u lagerlardai xonim qizlarning on, nomusiga takkanligi ham unidan keyin o'xshash bo'lmagan shaklda bu ziyonkashlik qilganligini bir birlab ezib chiqqan bo'ldi albatta xitoy biz hukumati deb inkor qiladi, qildi bu. o'zining yozgan javob xatidii shunday deb yozgan ammo bu birlashgan davlatlar tashkilotining bu dokladi bo'lgandan keyin uning iyg'irlig'i albatta ma'lum bir tashkilotning dokladiga o'xshamaydi shuningsizincha bu dokladnig e'lon qilishi bilan xitoy hukumat bir yaqdan inkor qilgan taqdirdimi yan şey bir taradan yana uyg'urlara ancha muncha o'zgarish osaydi deb qaramiz Hem de e, özgürlük amal yok. Bazı derslerde mi bu bunda e, testin kuvvet kalıkan kıyıvatımız mesela nazar e, bulağlık ki e, turmalanın işkini içivit işten ornga e, bu azır şu e, bulgangan e, simasını yüzcün e, her türlü teşvikatlan oturacak kıyıvatı. Uygurların özünün ağız medya oktuvatı da uygurların ki e, Ya yaxşı turmuş qeyriş qalların aldığı çıxırıb dünya cəmaatchiligə bu arada bundan jehnisayd degan bir nəsə yox qara mavi adamın xoşhallığına malanın turmuşu qara deyə bəzi qılmışlarda biraz müəddedilishdə görünüşdə məşdaq bir ə, ə, vəziyyət mövcud. Əndə bu Xitayınki hakimət üçün iki nəsə nə aytı məhim kommunist partiya üçün. Birincisi dünya cəmaaşiq arasıki göz qaraş E, Xitaylar shaxsiy e, hayotida bo'lsin e, kollektiv hayotida bo'lsin hukumat kishi bo'lsin e, mez deydi bu nemisiga o'ziniki e, imijiga e, e, yomon e'tiborberdi shu bugungidek bunda dokladni chiqilishi çıkış, e, matbuotlarda doim to'xtamay berilishi masalan bugun televizorda degandan beri dunyoniki shu kanallarda e, singapurdan tartib amerikagacha İngliyaya qədər həm miyədə toxtamamış xəbərlər verir. Bu şunda qəvələ Xitayının şu simasını xuniqlaştırdıran bir xəbər. Yəni bunu Xitayı bir ə, bir siqnal buludu deyib. İkincidən endi hazır bu yerdəki bu dünyada cəmaətçiliyin bu təminlə zəncirinin buluğunu tüpəylidən təminlə zəncirdə uyğurların qulqulunğanlığa tüpəylidən iqtisadi cəhətin iqtəqibisini qoyatğan məcəz vəziyyət mövcud. Bu bir sustainable, bu bir davam qılalığan, bu özünü daxil tərizu qırmay, turalaydığan bir vəziyyət emas. Çünki Komünist partiyanın mövcudu üçün bir sağlam iqtisadi qurulmanın ki davam qılışına aytım uyum. Komünist partiyanın daim əşə hakimiyyət daşınaq özünün xalqını özü izib, aldadıb başqırış üçün naaiti xalqın toqulışı kerak, yançıqda pul olışı kerak. Bu dünya jəmaətçi hazır müxtayın iqtisadi mənbaatı gedi qıtn mərkəzləşdiriləmiş təxbir əhval astıda E, Şirketler astasta sökülüp ayrılmaktan bir ahval astı da. E, Hıta dünya cemaatçiliklerindeki herkese devletin arası ki import-eksport meselesi de e, e, soğuş meselesi çekilinip atkan bulup mu Amerika bu yeniden icrabı olan e, Uygur mecburi emgekli çekileş kanununa sahip eden Nurg'un e, kayınçılıklarına düşkülü batıdı. Bu kayınçılıklar şirketlerden kilitli Çünkü Amerika'nın şirketleri Hazır e, həm cemaatnın arasidəki tənqidi fikirlə və məbləğ səlwatqan investorlarınki besiməğə və qanuni cavabkarlıqqa yüzlənəyətqan bir vəziyyət mövcud. Əm mücna ahvalasında Çinlilərmi, şirkətlərmi, hökumətlərmi özüninki qlmışlarını e, toğurlaydığın və toğru siyasət yürgizdigən bir e, vəziyyətə yüzlənədu və əşdaq bu olmasa bu bir çıxqın olduğan bir toyuq yol emas. Nobisa, köp rəhmat nuru yəpəndə Tayvan turubuqtin ziyarətimizi qəbul etməyinizə. sizga ko'p rahmat hurmatli ko'rarmanlar bugun programmamizni şey işte. mushayda qilishdi kelar qaqdim ko'rishgucha xushvaqt bo'li